Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Tərtərişi artıq Milli Məclisin də müzakirə mövzusudur. Sonuncu müzakirə zamanı deputatlar keçmiş baş prokuror Zakir Qaralovu, hazırki hərbi prokuror Xanlar Vəliyevi tənqid edərək günahı olmayan hərbiçilərin qanunsuz heç bir əsas olmadan məsuliyyətə cəlb edildiklərini demişdilər. Onlar Xanlar Vəliyevin buna görə üzr istəməli olduğunu bildirmişdi. Məsələyə münasibət bildirən baş prokurorun müavini hərbi prokuror Xanlar Vəliyev deyib ki, bu barədə kimlər danışırsa, hansı deputatlar onu tənqid və itham edirsə, bunlar heç nədən xəbər olmadan başları bir şeydən çıxmayan şəxslərdir. Vəliyev deputatları heç nədən xəbəri olmadan danışmaqda ittiham etdi və bildirdi ki, heç nəyə görə üzr istəməyəcək. Bu arada tərtər işi ilə bağlı cinayət məsuliyyətinə cəlb edilmiş general-mayor Bəkir Orucovun məhkəmə prosesi keçirilib. Orucov barəsində seçilmiş həbs qət imkan tədbirinin uzadılması və ev dustaqlığına buraxılması ilə bağlı məhkəmə prosesində hakim qərarları qüvvədə saxlayıb. Xatırladaq ki, 2021-ci ilin dekabr ayında baş prokurorluqda tərtər işi ilə bağlı cinayət işlərinin icraatının təzələnməsi ilə bağlı qərarlar qəbul edilib. Sözü gedən qərarlardan sonra aparılan istintaq zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verməsi, onların qanunsuz azadlıqdan məhrum edilməsi və vəzifə səlahiyyətlərinin aşılmasına əsaslı şübhələr müəyyən edilmiş 10 nəfər cinayət məsuliyyətinə cəlb edilib. Bu ilin sentyabr ayında isə iş üzrə daha 3 nəfər Bəkir Orucov, Rahib Məmmədov və Ramil Əhmədov həbs ediliblər. Azərbaycanın NATO-dakı nümayəndəliyi Laçın dəhlizində baş verənlərlə bağlı tweet paylaşıb. Tweetdə Laçın yolu ətrafındakı vəziyyətə görə İrəvan günahlandırılıb. Nümayəndəlik paylaşımında qeyd edib ki, Laçın yolu üçtərəfli bəyannamənin 6-cı bəndinə uyğun olaraq müstəsna olaraq humanitar məqsədlər üçün istifadə edilməsinə razılıq verən Azərbaycanın suveren ərazisidir. Lakin Ermənistan elə ilk günlərdən Laçın yolundan qanunsuz fəaliyyət üçün istifadə edib. Üçtərəfli bəyannamənin 9-cu bəndini kobud şəkildə pozaraq Laçın yolundan qeyri-qanuni silah və şəxsi heyətinin daşınması üçün istifadə edib. Məsələ bu səbəbdən də Ermənistan hazırda Laçın yolundan qanunsuz fəaliyyət üçün istifadə edə bilmədiyinə görə çıxılmaz vəziyyətdədir. Tweetdə həmçinin qeyd edilib ki, Laçın yolu artıq qanunsuz fəaliyyətlər üçün Ermənistandan ötürü əl çatmazdır. Bakıda həbsdə olan terrorçu ermənilər ailələri ilə danışa biliblər. Məlumatı Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova deyib. Hüseynova bildirib ki, dekabr ayında həmin şəxslərə baş çəkilib və ailələri ilə əlaqə qurmaları üçün tam şərait yaradılıb. O deyib ki, məhbusların ailələri ilə əlaqələri Beynəlxalq Qızıl Xaç Komitəsinin məktubları, zənglər və video zənglər vasitəsilə baş verir. Sədərət Ticarət Mərkəzi yenə də yandı. Yanvarın 8-də baş verən yanğın hadisəsi Fövqəladə Hallar Nazirliyi tərəfindən söndürülüb. Sədərət Ticarət Mərkəzində yerləşən Şirniyyat Bazarında ümumi sahəsi 1700 kvadrat metr olan bir-birinə bitişik 20 müxtəlif təyinatlı mağaza yanıb. Ticarət mərkəzinin böyük hissəsi yanğından mühafizə olunub hadisə nəticəsində 4 nəfər tüstüdən zəhərlənib, 1 nəfər yüngül bədən xəsarəti alıb. Yanğın nəticəsində 20 mağaza tamamilə yanıb. Yeni ili qeyd edər etməz, hər kəs bir mənalı olaraq Novruz bayramını və çərşənbələri qeyd etmək barədə düşünür. Artıq Novruz çərşənbələrinin tarixi də məlum olub. Belə ki, ilin ilk çərşənbəsi fevralın 21-inə, axırıncı çərşənbəsi isə martın 14-ünə təsadüf edəcək. Fevralın 21-ində ilk su çərşənbəsi, fevralın 28-ində od, martın 7-sində hava, martın 14-ündə isə Torpaq çərşənbəsi qeyd olunacaq. Novruz bayramı isə martın 20-sində qeyd ediləcək.
Rusiya Prezidenti Vladimir Putin şərəf medalı ilə təltif edilib. O, Bosniyanın serblərin nəzarətində olan hissəsinə, vətənpərvərlik qayğısına və sevgisinə görə Bosniya serblərinin lideri Milorad Dudik tərəfindən təltif edilib. Dudik sentyabr ayında Moskvaya səfər edəcək və bu səfəri çərçivəsində medalı Putinə özü şəxsən təqdim edəcək. Və sonda sabaha gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə yanvarın 10-da Bakıda və Abşeron yarımadasında arabir qar yağacaq, mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 2-4, gündüz 0 dərəcə şaxta olacaq. Atmosfer təzyiqi 780 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 70-80% olacaq. Yollar buz bağlayacaq. Azərbaycanın rayonlarında da qar yağacaq, duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-8 dərəcə şaxta, gündüz 3-2 dərəcə isti, dağlarda gecə 17-22, gündüz 7-12 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.